Dövlət İmtahan Mərkəzi sınaq imtahanları keçirir. Sınaq imtahanları Xarici İşlər Nazirliyində diplomatik xidmətə qəbul olmaq istəyən namizədlər, ali təhsil müəssisələrinin və Milli Elmlər Akademiyasına magistraturalarına qəbul olmaq istəyən bakalavrlar, Azərbaycan dili və coğrafiya fənlərindən 3-cü ixtisas qrupu üzrə həm DT, həm də TSC alt qruplar üzrə imtahan vermək istəyən abituriyentlər üçün nəzərdə tutub imtahanlar Bakı, Naxçıvan, Gəncə, Şirvan, Lənkəran, Şəmkir, Xaçmaz şəhərlərində keçirilir də iştirak etmək üçün 1070 nəfər qeydiyyatdan keçib.